Salam hörmətli izləyicilər, yeni bir mənzil çəkib təqdim edirəm. Xırdalanda yerləşir. Misir Parkına Humanitar Kollecə yaxın. 2 otaqlı mənzildir. Ümumi sahəsi 55 kvadrat metrdir. Təqdimata başladıq mənzilin qonaq otağından. Burada mənzilin mətbəxi yerləşir. Mənzil yeni təmirdən çıxıb yaşayış olmayıb. Tam yaşayışlı binada yerləşir. Qaz, su, işıq fasiləsizdir. Bura mənzilin dəhliz hissəsidir. Burada giriş qapısı yerləşir. Burası mənzilin sanitar qovşağıdır. Həm sanitar qovşağın, həm dəhlizin döşəməsi istiqolla təchiz olunub. Burası mənzilin yataq otağıdır. Sənədi kupçadır, qiymət açıqlama bölməsinə qeyd ediləcək. Ətraflı məlumat əldə etmək istəsəniz qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu günlük bu qədər. Sağ olun.